Hörmətli izləyicilər, sizlər üçün xəbəri səsləndiririk. Çəkilən zəhməti dəyərləndirin. Lütfən videonu bəyənin, rəy bölməsində fikirlərinizi bölüşün. Abunə olmağı unutmayın. Öncədən təşəkkür edirik. Sentyabr ayında işsiz vətəndaşlara bir dəfəlik 190 manat yardım Prezidentin xüsusi qərarı əsasında verilə bilər. Mokomet.az xəbər verir ki, bunu Qaynar Info'ya açıqlamasında iqtisadçı ekspert Natiq Cəfərli deyib. Onun fikrincə, bu qərar verilsə yalnız Bakı, Sumqayıt və Abşeron vətəndaşlarına şamil olunacaq. Əslində, sərt karantin rejimi deyil, bəzi yerlərin açılması ilə bağlı qərar verilib. Yarımçıq da olsa, böyük ticarət mərkəzlərindən başqa, bəzi sahələrdə, kafe və restoranlarda, qeyri-ərzaq dükanlarında açılış var. Bu yardımın verilməsi sentyabr ayı üçün büdcədə də nəzərdə tutulmayıb. Çünki büdcə dəyişiklikləri avqustun əvvəlləri təsdiqlənib. Sentyabr ayında işsiz vətəndaşlara 190 manat bir dəfəlik yardım Nazirlər Kabinetinin yaxud da Prezidentin xüsusi qərarı əsasında verilə bilər və qərar Bakı, Sumqayıt, Abşeron sakinlərinə şamil oluna bilər. Natiq Cəfərli bildirib ki, bəzi sahələrin açılmasına baxmayaraq, işsizliklə bağlı kifayət qədər problem hələ də qalır. Elə sahələr var ki, rəsmən qapalıdır. Toy biznesi, şadlıq sarayları, mərasim evləri, iri ticarət obyektləri, idman salonları, hamam saunalar bağlıdır. Amma etiraf edək ki, həmin yerlərdə işləyən insanlar var. Prezidentin ehtiyat fondu da var. Bununla bağlı siyasi qərar olmalıdır. Beynəlxalq ordu oyunları 2020-ci yarışlar çərçivəsində keçirilən tank biatlonu müsabiqəsində iştirak edən tankçılarımız hədəfə atəş açarkən yanlışlıqla Ermənistan tankını vurublar. Oxu24.com xəbər verir ki, ekipaj üzvləri erməni tankını vurmalarını belə izah ediblər. Tapşırığa uyğun hərəkət etdik. Atəş həddinə çatıb silahı hədəfə doğru yönəltdik və məhv etdik. Hədəfin yaxınlığında erməni komandasının üzvləri nərd oynayırdılar. Onların tankına dəydi. Atəş təli mərmisi ilə həyata keçirildiyi üçün Ermənistan tankının heyət üzvlərindən xəsarət alan olmayıb. Lakin erməni tərəfi onlara dəyən maddi ziyanın ödənilməsini tələb ediblər. Rusiyadan Ermənistana silah daşıyan təyyarənin uçuş zonası ortaya çıxıb. Baku.ws xəbər verir ki, bu barədə Türkiyənin Haber Global məlumat yayıb. Avqustun 25-dən etibarən hər gün Rusiyaya məxsus İL-76 təyyarəsi Muzdok, Aktau, Türkmənbaşı, Novşər, Rəşt Mehri, İrəvan marşrutu ilə uçuşlar həyata keçirib. Hava yolu ilə silah daşıyan Rusiya Ermənistanı silahlandırmaqdadır. Rusiya tərəfi bu iddiaları rədd edir. Bildirir ki, güya təyyarələr tikinti materialları daşıyır. Haber Global'ın əldə etdiyi məlumatlar isə Rusiyanın irəli sürdüyü cavabları təkzib edir.